Muğənnidir Rəksana İsmailova'nın əri Fazil Əmraslanov xəstəxanaya yerləşdirilib. Biqaz xəbər verir ki, müğənni bu barədə Instagram hesabında canlı yayım zamanı deyib. O bildirib ki, həyat yoldaşının analiz cavabları yaxşı çıxsa da yüksək hərarəti var. Şükür, analizlərin nəticəsi yaxşı çıxsa da hərarəti var idi xəstəxanaya yerləşdirmişik. Şükür, bizim imkanımız var. Biz müalicəmiz edə bilərik. Şükür, bizim imkanımız var. Biz müalicəmizi etdirə bilərik. Amma burada o qədər imkansız xəstə insanlar var ki, müayinəyə belə gedə bilmirlər.